Kur'an Allah indirdim bizlere Kur'an Allah Kur'an Allah yağış yağar dağlar üstte yağış yağar bağlar üstte şamamalar dağlar üstte duman gelen bağlar üstte yelkenini açar gider yelkenini açar Əlimizdə böyük bir xəzinə olsa və biz bu xəzinəni işlətməsək, bizə bir xeyri olarmı? Və ya yanımızda şırıl-şırıl axan bir bulaq var və susuzluqdan da yanırıq. O suyu içmədikdən sonra susuzluğumuz keçərmi? Eləcə də könül verdiyimiz, inandığımız həqiqətlər də belədir. Elə mənəvi dəyərlərimiz var ki, hər yönü ilə irəliyə doğru bir işıq saçır. Ramazan ayda bu mövzuda bizə vəfalı bir dostdur. Hörmətli tamaşaçılar, bu avuhavada olmaq arzusuyla iftar zamanının növbəti günündə xoş gördük sizləri. Ramazan ayınız təkrar mübarək olsun. Təhər müəllim, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. İfanıza görə də təşəkkür edirik. Çox təşəkkür edirəm, çox sağ olasınız. Sizlər də salamlayırıq, dəyərli musiqiçilər. Ramazanda necədir avuhava? Təbii ki, hər zaman yəni bizim xalqımız üçün, bütün müsəlman dünyası üçün bu bir gözəl bir aydır, müqəddəs bir aydır və mən fürsətdən istifadə edib bütün xalqımızı bu oruçları, namazları qəbul olsun deyirəm. İnşallah belə müqəddəs bayramlarımızı belə deyək, müqəddəs günlərimizi inşallah Qarabağımızda keçirək. Bu ümumi arzumuzdur. Ümumi arzumuzdur, bəli. Belə, dəyərli tamaşaçılar, qonaqlarımızı dəvət eləyək və artıq yavaş-yavaş planladığımız və nəzərdə tutduğumuz mövzuya, söhbətə başlayaq. Qafqaz Müsəlmanları İdarəsinin səlahiyyətli nümayəndəsi İçəri Şəhər Cümə Məscidinin axındı Surxay Məmmədli. Xoş gəlib, səfa gətirib. Buyurun, Surxay müəllim. Salam, əleyküm. Ramazanda ilk görüşümüzdür. Ramazanınız mübarək olsun. Mübarək olsun. Mən də təbrik edirəm sizi. Çox sağ olun. Allah can sağlığı versin. Sağ olun. Və bütün əzizlərimizi təbrik edirəm. Təşəkkürlər. Buyurun. Buyurun, əyləşin. Digər qonağımız Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin şöbə müdiri Nahid Məmmədov. Xoş gəlib, səfa gətirib. İkinci görüşümüzdür. Xeyirli olsun. Buyurun, əyləşin. Ümumi bir necəsiz deyim. Çox sağ olun, Allah razı olsun. Hər şey Ramazanda hər hansı bir problem filan yoxdur mu? Xoş olsun o kəslərin Allah ki, Ramazandan faydalanır, Ramazandan bəhrələnir və onun cismi və ruhu həqiqi mənada Ramazan deyir. Və mən bunu dəfələrlə qeyd etmişəm. Ömrü Ramazan olanın ahirəti bayram olur deyirlər. Mövzumuz olacaq bu gün dəyərli qonaqlar və bilirsiniz, adət olaraq mövzunu bəyan etmədən əvvəl bir video çarxımız var. Əslində, mövzunu bəyan etmə mahiyyəti daşıyır.
onu izleyek, ondan sonra söhbətimizə başlayaq. Buyurun. O nə danışır? Bir şey başa düşürsən? Sarsaqlayırdı. Dəlidir də. Dəlidir? Bəli. Özü də lab zırramasından. Ya qulağına dedin, ya üzünə, ya tanıdın haqqında danışdın, ya da tanımadın. Hamısı sadə və sadəcə qeybətdir. O qeybət ki, nə yaradanın xoşuna gəlir, nə də bəndənin. Qeybət odur ki, birinin üzünə deməyə cəsarət tapa bilmədiklərimizi arxasınca ağ yuyub qara səririk. Qeybət etmirik ki, olanı deyirik deyib, özümüzə hətta haqq da qazandırırıq. Unutmayaq ki, elə olanı deməyin özü qeybət, olmayanı demək isə iftiradır. Məhz bu qeybətlərə görə neçə həyatın məhv olduğunu, neçə ailənin dağıldığını nəzərə alsaq, iki dişimizin arasında saxlaya bilmədiyimiz dilimizin yalnız başqalarına deyil, öz başımıza da dərd açacağını anlayarıq. Hə, qeybət edənlər, bir məqamı da qaçırmayın. Qeybət edənlər özlərini dürüst, təmiz insan kimi tanıtdırmağa çalışır. Amma qarşınızdakı sizi çox yaxşı tanıyır. Çünki qeybət insanın paxıllıq, qısqanclıq və həsəd hissini də ortaya çıxarır. Məndən eşitməmsən, aramızda qalsın kəlmələri ilə başlayan qeybət qulaqdan qulağa virus kimi yayılır. Sənə qeybət edən, sənin də qeybətini edər sözünü qulağımıza sırğa edib, öz qazdığımız quyuya özümüz düşməyək. Unutmayaq ki, dilimizdən çıxardıqlarımıza görə bu günlərin sabahı da var. Aa, nə olub ki? Bilmirəm, bu ot parçası kim oxşadı? Atası tıxsız balıq, anası... Hər dövrdə demək olar, amma xüsusilə yaşadığımız dövrdə qeybətin daha çox yayğınlaşması və hər sahəyə girməsi artıq bizcə, qulağımızca, gözümüzcə şahid oluruq. Və zərərli bir vərdişdən söhbət açacağıq. Qeybət. Buyurun, Surxay müəllim. Bildiyimiz kimi qeybət əslində İkrah doğuran bir hissdir. Bu mənəvi xəstəliklərdən, əxlaq alimləri bunu mənəvi xəstəlik kimi qeyd edirlər. Təbii ki, bizim dəyərlərimiz Quran-ı Kərimdir və Quran-ı Kərimdə Allah təala Quran-ı Şərifdə Hucurat surəsində bariz şəkildə qeybət barəsində öz sözünü demiş və insanlara mesaj olaraq çatdırmışdır. Əvvəla qeybət bir insanın sənin yanında olmadığı təqdirdə onun əleyhinə danışmaq və onun ziyanına hər hansı bir sözü demək anlamına gəlir. Hətta Quran-ı Kərimdə, Hucurat surasında qeyd olunur ki, ölü qardaşın ətin yemək bərabərindədir. İstəyərsinizmi ölü qardaşınızın ətin yiyəsiz? Yəni, bu qədər Allah təala Quran-ı Kərimdə ikrah hissi doğuran bir fikirləri bizə səsləyib. Qeybət nə qədər olarsa bir o qədər insanın günaha yığılar. İmam Əlinin belə bir sözü var, deyir ki, insan, qeybət edən insan əgər tövbə etmiş olsa, ən axırıncı cənnətə daxil olanlardan olacaq. Yəni, qeybət bir mənada, bir mənalı olaraq İslam dinində bəyənilmir və böyük günahlardan hesab olunur. Təşəkkür edirik. Buyurun, Nahid müəllim. Bəli, Hacının da qeyd etdiyi kimi qeybət böyük günahlardan hesab olunur və hətta o dərəcədə böyük günahdır ki, o insanın hətta müsbət əməllərini də ortadan aparır. Qeybət etmiş şəxslər qiyamət günü onların əməl dəftəri onlara verildiyi zaman əməl dəftərlərinə baxıb öz xoş savab qazandığı əməlləri orada görməzlər. Və bunu həyəcanla soruşarlar ki, bəs bizim etdiyimiz xoş əməllər niyə yazılmıyor bu dəftərdə? Digər bir insan da gətirirlər, o insanın əməl dəftəri ona verildiyi zaman onun etmədiyi əməllərin orada yazıldığını görər, o da eyni sualı soruşar. Cavab olaraq bildirirlər ki, siz qeybət etdiyiniz zaman sizin xoş əməllərinizin hamısı qeybət etdiyiniz şəxsə keçibdir. Beləliklə, qeyd olunduğu kimi tövbə edən insan olsa belə, qeybət etmiş şəxs cənnətə ən son daxil olan şəxs olacaqdır. Deyək ki, iki nəfər dedikodu eləyir və o hər iki nəfər də o qeybət edilən adamı tanıyır. Bəs belə bir sual versəm, ümumiyyətlə, ad vermədən kim haqqındasa danışırlarsa, bu da o sahəyə girirmi? Yəni, dedikodu olurmu? Qeybət olurmu?
Əslində, qibət edən və qibətə qulaq asan hər ikisi əzaba şərikdir. O günaha şərikdir. Əgər bir insan qibət etməsə, o kimə danışacaq? Təbii ki, əgər qibət danışılırsa, qibət deyilirsə bir şəxs haqqında, müəyyəndir ya qeyri-müəyyəndir, fərq etməz. Tərəf müqabili onu eşqlə, məhəbbətlə dil deyir və ona müəyyən bir belə deyək, cavablar da bəzən verir ki, onu biraz qabartsın, biraz şirtsin, biraz da çox belə qibətə sövq olunsun. Əlbəttə, hər ikisi əzabdadır. Yaxşı mənada danışılan sözlər qibət sayılmaz. Qibət edən şəxs o şəxs haqqında ki, danışır, müəyyəndir, qeyri-müəyyəndir, bilərəkdən, bilməyərəkdən onun haqqına girirsə, o şəxs onu bağışlamasa, Allah onu bağışlamaz. Ümumiyyətlə, deyək ki, dedikodu qeybət ortamına girdik və o ortamda nə etməli? Və ikinci bir sual yenə yanı başında, reaksiya verirsən ki, qeybət eləmə də, dedikodu eləmə, niyə adamın günahını alırsan və s. və ilə axır? Deyir ki, qardaş, biz düzünü danışırıq da, qeybət eləmirik ki. Şübhəsiz ki, qeyd olunduğu kimi qeybət edənlə ona qulaq asanın əslində günahı eynidir. Və heç də sir deyil ki, istənilən şəxs belə bir ortama düşə bilir. Lakin həmin ortama düşdüyümüz zaman bir müsəlman kimi bizim üzərimizə düşən bir məsuliyyət var, bir vəzifə var. O vəzifə ilk öncə bu qeybətin qarşısını almaqdır. Və qeybət də məlum olduğu kimi bədgümanlıqdır. O bədgümanı xoş gümana çevirə biliriksə, xoş bizim halımıza. Heç olmasa desin ki, ola bilməz, bəlkə səhv edirsən, bəlkə bunu bu məqsədlə etməyibdir. Bu kimi ifadələrdən istifadə edərək həmin bədgümanlı, bəd belə deyək, niyyəti xoş bir məsələyə çevirmiş olsun. Buyurun, Sulhan müəllim. O adi bir söhbət kimi qəbul eləmək biraz adama təsir eləyir. Əslində, bir insan əgər, mən də bunu çox zamanla eşitmişəm, deyir ki, biz söhbət edirik, burada bir nə qeybət var, burada nə haramçılıq var, nə günah var. Aha. Əslində, bu insanlar bunu dedikən, deyərkən, özündə bir mənəvi rahatçılıq əmələ gətirir. Amma dini tərəflərə baxanda, ilahi tərəflərə baxanda bu yol verilməzdir. Yəni, bir şəxsin haqqında qeybət olunursa, bir şəxs haqqında burada söz deyilirsə, bu yol verilməzdir. Hədisi Qudsidə çox gözəl, belə bir gözəl söz var, Hədisi Qudsinin sözüdür. Təəccüb edirəm o kəsə ki, özü başdan ayağa eybin içindədir, onun bunun eybini axtarır. Və Ramazanın da özəlliyi, Ramazanın da gözəlliyi budur ki, məhz Allah bu ayda bizdən mənəvi saflıq istəyir. Hey, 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 hey.
Anam Qarabağım milim buğanım. Anam Qarabağım milim buğanım. Siz de mənim kimi eşqilə yanın. Siz de mənim kimi eşqilə yanın. Başına ama döndüyüm Azərbaycanın, dəli kürüyəm mən, araziyəm mən. İlləcə hər gəh yeşil qatarım, əmal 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 əmal. İlləcə hər gəh yeşil qatarım, könül sərbətimin dövləti var. Ben əsgərim, ben əsgərin sazı qurbanın tarı, Seyidin Cabbarın avazıyam mən. Familə Familəm hər zaman yazmandır peşəm. Can deyən gözələ canan demişəm. Can deyən gözələ canan demişəm. Bu yolda sevincdə qəm də yemişəm. Bu yolda sevincdə qəm də yemişəm. Bir dəfə demərəyəm tam arzıyam. Sen unuta değil mi bina? Sen de ye güzel yar.
açanda deniz, coşanda dalgalar, hatırla beni. Geniş silesini açanda deniz, coşanda dalgalar, hatırla beni. Dar ya da sameni, ya da sameni. Hatırla beni. Bari boylara herden, yollara herden, gülüm hatıralarla hatırla beni. Şirin hatıralarla hatırla beni. Şirin hatıralarla hatırla beni. Teşekkürler Tayyar müəllim. Nefesinize bereket. Ənənəvi bir çarxımız var, video çarxımız var, rubrikamız var. Tarixi dini abidələr başlığı altında. Görək əməkdaşlarımız nə hazırlayıblar. Buyurun, izləyək. Məhəmməd və ya Sınıq Qala Məçidi. Bakının dövrümüzə qədər gəlib çatmış ən qədim məçidi. 2, yeraltı və yerüstü mərtəbədən ibarət olan məçid binası 10-11-ci əsrlərdə inşa edilib. Məşidə Sınıq Qala adı 1723-cü ildə rusların Bakını top atəşinə tutmasından sonra verilib. Xəzər sahili boyunca işğalçı yürüşlərə çıxan 1-ci Pyotrun artilleriyası Bakını atəşə tutanda şəhərin ən qocaman məşidinin minarəsi də zədələnir. Məhz bundan sonra top mərmisinə qala bürcü kimi davam gətirən minarəyə xalq Sınıq Qala adını verir. Abidənin ilkin adı bəlli deyil. Mütəxəssislərin bir çoxu Məhəmməd Əbu Bəkir oğlunu məşidin memarı sayır. Sınıq Qala Bakının salamat qalan ən əski məşididir. 20-ci əsrin əvvəllərinə kimi Sınıq Qala bir mərtəbəli məşid olub və onun tutumu uca minarəsinə nisbətdə kiçik görünüb. İki yandan ona yapışdırılmış binalardan azad olduqdan sonra abidənin alt qatı üzə çıxıb. Enişli reliefdən bacarıqla yararlanan memar bənzərsiz məkan quruluşu olan iki mərtəbəli, tək minarəli məşid binasını tikib. Onu da deyək ki, ilkin araşdırmalarda Məhəmməd Məşidinin daha əski bina, atəşgah üzərində yenidən tikilməsi faktı qeydə alınıb. Məşidin minarəsi silindir şəklində olub, yuxarıya getdikcə daralır. Mütəxəssislərin fikrincə, tutduğu mövqeyə görə bu minarədən müşahidə məntəqəsi kimi də istifadə edilib. Minarənin müəyyən yüksəkliyində məşidin damına keçmək üçün qapı var. Bərpa işləri zamanı Şirvan Abşeron Memarlıq Məktəbinin bütün mahiyyəti bu məşidin simasında açılıb. İçəri şəhər hələ də orta əsr abidələrində qiymətli memarlıq irsinin açılmayan saxlanc yeridir. Ona görə də çox da böyük olmayan bu yerlərin hər qarışında yeni bina hissələri, sürprizlər meydana çıxır. Bütün orta əsr Bakı məşidləri kimi Məhəmməd məşidinin də ölçü kiçikliyi şəhərin öz ölçüsü və funksiyası ilə bağlı olub. Memarlıq əsərindən daha çox bütöv kütlədən yonulmuş heykəltaraşlıq əsərinə bənzəyən məşidin sərt əzəmətində 11-ci əsr Bakının qala şəhərliyi əks olunub. 2003-2013-cü illər ərzində ölkədə 216 məsciddə inşa və əsaslı təmir və yenidən qurma işləri aparılıb. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamlarına və tapşırığına uyğun olaraq Məhəmməd, yəni Sınıq Qala məscidi də əsaslı təmir, bərpa və yenidən qurma işləri aparılan məscidlərdəndir. Biz söhbətimizə davam edirik. Ümumiyyətlə, qeybətin, dedikodunun cəmiyyətdə, ictimaiyyətdə nə kimi zərərləri vardır fitnə, fəsad törətməklə? Buyurun. Dedikodu, elə qeyd etdiyimiz qeybətin özü əslində ictimai bir məsələdir. Nə qədər fərdə aid olsa da, bir fərd barəsində olsa da, əslində bu ictimai münasibətlərin pozulmasına gətirib çıxardan və yaxud hər hansı bir nüfuzlu şəxsin ləyaqətinin, onun həyasının, abrının ortadan qalxmasına gətirib çıxarda biləcək bir hadisədir. O baxımdan bütün hallarda bir cəmiyyətdə hər hansı bir qeybət, dedikodu, fitnəyə səbəb olacaqsa, deməli, cəmiyyəti narahat eləyən bir məsələdir, cəmiyyətin birbaşa özünə istiqamətlənmiş bir haldır. Mən elə gəlir ki, qeybətin, qeyd etdiyimiz kimi bədgüman qeybətin istənilən halda ictimaiyyətə ancaq və ancaq zərəri var ki, faydası yoxdur. Hər hansı bir insan bu fikirlərə, yəni bu günahlara tərəf sövq olunursa,
təbii ki, bütün fərdi və ictimaiyyəti məhv edən bir faktorlardandır. Yəni, mən şəxsi bir həyatımı deyirəm, mən din xadimi olaraq bunu qeyd edirəm, yüzlərlə insanlar bizim yanımıza müraciət ediblər son bu iki ildə. Bu bir rəsmi statik məlumatdır. Səbəbini də soruşanda niyə ailə münaqişə daxil, ailədə problemlər əmələ gəlir, münaqişə gətirib bu qlobal məsələ, boşanmaya gətirib çıxardır bu izdivacın ayrılmasına. Deyir ki, filan kəs mənim ailəm haqqında filan şey dedi. Amma ortaya gələndə heç bir məna, heç bir məntiq, heç bir həqiqətlər ortada yoxdur. Və bu ailələrin belə dağılmasına gətirib çıxardan həmin qibətdir, dedikodudur və fəsadlardır. Belə bir sual vermək istəyirəm, amma səmimi cavab verin. Ümumiyyətlə, sənət dostlarının arasında, içində, belə ətrafda olanda kimsə dedikodu eləyəndə nə kimi reaksiya verirsiniz? Evet, artıq məni tanıyanlar, yəni mən çox yəni səmimi deyirəm bu sözü. Artıq bilirlər ki, mənim yanımda qibət eləmək mümkün deyil. Hə, yəni bir böyük kimi çünki susdurursunuz. Ailədə bu tərbiyəni görmüşəm. Yəni bu ümumi, yəni bu ailədən başlamalıdır. Sonra cəmiyyətdə ictimai qınaq olmalıdır o qibət eləyənlərə. Onun dostu, mənim yanımda məsəl üçün mənim haradasa sənət dostum olanda və digər insanlar olanda mən əvvəl yol göstərirəm ki, bu sən bu qibət eləməyindən belə deyək də bu qibət haradasa paxıllıq hissinin yaratdığı bir təbii ki belə deyək hissdir. Yəni başqasının uğuruna sevinən insanlar, ağırlı insanlar heç vaxt o belə deyək, o mənfi fikirlər onun başına toplanamaz. Təşəkkürlər Təyyar müəllim. Amma həqiqətən çox incə bir detala toxundu Təyyar müəllim. Qeybətin əsl mənbəyi paxıllıqdan gəlirmiş. Yəni, əgər bu adam bunu sevirsə, niyə qeybətini eləsin? Paxıllığı var ki, demək ki, bu adamı pisləmək istəyir kiminsə qarşısında. Bəli, hədislər. Təşəkkürlər. Bir hikmətli sözlər rubrikamız var. Təkrar söhbətimiz qaldığı yerdən davam edəcək. Buyurun. İstəsən güzgü tək saf olsun ürək, sinəndən on şeyi atasan gərək. Haram, qeybət, kin, paxıllıq, tamah, kibir, riya, həsəd, ədavət, kələk. Xəqani Şirvani. Elə bu hikmətli sözlərdən də bir sual yaranır. Ürəkdə görün nələr varsa, demək ki, bu ürəyin belə deyək, ekranı təmiz deyil, şəffaf deyil. Artıq o qəlbdə olan kirlilik də gözdə olan bulanıqlığa sirayət edir. Surxay müəllim. Bəli, belədir. Çünki hədislərdə də qeyd olunur ki, Allah-u Teala hər bir insanı dünyaya gətirəndə onu pak və gözəl yaratmış və qəlbdə çox bir ayna kimi, çox şəffaf və gözəldir. İnsanlar günah etdiyi zaman, insanlar günaha təşviq olunduğu zaman qəlblər ağ olmuş, gözəl olmuş bir qəlb, bəyaz olmuş bir qəlb nöqtə düşür. O günahların təsirindən qara ləkələr, qara nöqtələr və o qədər günaha təşviq olur, günah edir ki və o cümlədən onun bütünlükdə ürəyi qara ləkələrlə bulanır və bulaşır. Və onda insan demək olar, mənəviyyat pərdəsindən kənar olur. Yəni, ona ilahi sözlər təsir etmir. Allah təala buyurur ki, qəlblərinizi yuyun, qəlblərinizi təmizləyin. Bir zaman 6-cı İmam Sadiq əleyhissalama sual verdilər ki, siz zaman-zaman deyirsiniz ki, qəlblərinizi yuyun, qəlblərinizi təmizləyin. Nə ilə təmizləyin, necə təmizləyin? İmam buyurdu ki, bilmə ilhusun, mənəvi saflıq. Ağlar göz, günahlara görə peşman olmaq və günahlara görə ağlamaq. O zaman insan saflaşır. Allah təala bəşəriyyəti yaxşılıq üçün yaradıb. Bəşəriyyəti mənəvi rifah üçün yaradıb. Əgər bir insan bir insana yardım və kömək edə bilmirsə, bir insan bir insana mənəvi dəstək ola bilmirsə, niyə də pislik etməlidir, niyə də bədgüman olmalıdır, niyə də suizən olmalıdır? Təbii ki, qeyd olunanlarla mən də razıyam. Qəlb hər bir insanın xüsusiyyətinin, onun necə həyatda yaşamasının, mənəviyyatının bir aynasıdır, deyirlər. Və qeyd olunduğu kimi, biz həyata gəldiyimiz zaman günah işləməyən və qəlbəndə pak olan, təmiz olan bir insan oluruq. Lakin yaşadığımız mühit, ətrafımız və
əslində bizi necə tərbiyələndiriblərsə, biz o istiqamətdə günahlara sövq olunuruq. Ürəyidir Allah doldurmaq bizə aiddir. Bəli, artıq bir mühit doldurur, o yaşadığımız ətrafımız, ailəmiz, təhsil aldığımız ocaqlar buna təsir edir. Çünki bizim yaşamımızı müəyyənləşdirən, istiqamət verən onlardır. Bizi günaha da sövq edən onlardır, bizi mənəvi aləmə də sövq edən onlardır. Bizə yaxşılıq etməyi öyrədən də həmin düşdüyümüz mühitdir, pisliklərə sövq edən də düşdüyümüz mühitdir. Amma insanın bir ağlı var, seçim ixtiyarı var, hüququ var və seçim etdiyi zaman doğru seçim etməyi bacarmalıdır ki, nəticə itibarilə hər cür paxıllıqdan, həsəddən, kindən, küdürətdən uzaq olsun və İslamın buyurduğu o gözəl əxlaq normalarına uyğun şəkildə tərbiyələnsin. Oruçlu bir insanın qeybət etməsi nə qədər doğru ola bilər? Yəni, burada orucunun qəbul olması, zədələnməsi, hər ikinizə də münasibət bildirin, xahiş edirəm. Çünki çox fərqli cavablarınız var, buyurun. Bir neçə şeylər orucu təsir edir, batil demirəm. Orucu, orucun dəyərini aradan aparır. Orucun sadəcə ruhunu öldürür, zədələyir. Onlardan da biri xəbərçilik, yalan, qeybət. Bunlar çox böyük təsir edir və bugün insan əgər oruc olarkən bunlardan kənar olmalıdır. İnsan ruhunu bu ayda saflaşdırmalıdır, cismini yox, zahirini yox, batinini qeybət və günahlardan çəkindirməlidir. Təşəkkürlər, çox sağ olun, Surxan müəllim. Buyurun, Nahid müəllim. Təbii ki, qeyd etdiyimiz bir çox məsələlər, o cümlədən oruc, insanın nəfsi üzərinə hakimliyi, mədəsi üzərinə hakimliyi, gözü, qulağı və dili üzərinə hakimliyi deməkdir. Qulağımız qeybət eşitməməlidir, dilimiz qeybət danışmamalıdır, yalan danışmamalıdır. Gözümüz hər cür, belə deyək ki, günahlardan uzaq olmalıdır. Bu hallar əgər varsa, bunun müqabilində günah olaraq biz qeybət də ediriksə, təbii ki, biz hansısa hakimiyyətimizi, üzvlərimiz üzərindəki hakimiyyətimizi itiririk. Bu deməkdir ki, təbii ki, tutduğumuz oruca bir xələl gəlmiş olur. Hacının qeyd etdiyi kimi onu batil etməsə də ona bir xələl gətirir, savabını azaldır. Bəlkə də Allah bunu bizdən qəbul də etməyəcəkdir. Bu, axirətdə bilinəcək, qiyamətdə bilinəcək bir məsələdir. Amma şəri dəlillərə əsasən qeyd edə bilərik ki, bunun konkret orucu batil etdiyi qeyd olunmasa da, bütün hallarda bir günah kimi ayağımıza yazılır. Hansı ki, oruc tuturuq ki, biz günahlarımız bağışlansın. Dəyərli xanımlar, günün iftar menüsü var. Yenə Ağakərim usta, çox məşhur ustamız, sizə sabahki iftar menüsü haqqında öz təkliflərini, öz nəsihətlərini verəcək, məsləhətlərini verəcək. İzləyək, görək, bugün menyumuzda nə var? Bərəkət dolu Ramazan ayında yenə də xoş gördük. Xoş gördük Səbu bəy və qonaqlarımız. Mənə də bir söz ayırdığımıza görə təşəkkür. Çox maraqlı söhbətlər gedir, bayaqdan bunu dinləyirik. Amma bu söhbətlərin yanında da bir yeməyimiz də hazırlanmalıdır. İki yeməyə daha çox üstünlük vermişəm. Çünki bu yeməklərdən sonra başqa yeməklər, şirniyyatları məsləhət görmürəm. Bugün hazırlayacağımız yemək şah plovdur. Şah plovu hazırlayıram. Təbii ki, məhəbbət düyülərindən istifadə edəcəm. Pakistandan seçilib gətirilmiş məhəbbət düyüləri. Nən plov dəmlənəcək. Plov çox ətirli, təravətli olur və bunun üsullarını hansı yolla hazırlayırıq, necə bunu dəmə qoyacaq, necə hazırlayacaq, onun xəmiri və yaxud lavaşı necə olur, bax, bunları göstərmək lazımdır. Hələli isə şah plov üçün lazım olan ingredientlər bunlardır. Şah plovu çox zaman lavaşla hazırlayırlar, amma mən bugün əsl orijinal variantı olan xəmirli hazırlayacağım. Üzərinə 2 yumurta əlavə edirəm, 1 bardaq süd. Xəmiri yoğurduq, xəmiri açdıq və xəmiri yayacağımız qazanın içərisini
sadəcə olaraq zeytun yağı ilə və yaxud istənilən duru yağla, bax belə, yağlayırıq. Düyü üçün qoyduğumuz su artıq qaynayır. Onu da nəzərinizə çatdırım ki, hər 1 kilogram düyü üçün, quru düyü üçün, ıslaqda qalmamış düyü üçün 5 litr su qaynatmaq lazımdır. Düyünün daha parlaq alınması üçün, daha gözəl bişməsi üçün onun bişdiyi müddət ərzində içərisində limon duzu, limon suyu yox, məhz 2-3 xoriyyət qaşığı qatır əlavə etmək lazımdır. Dərəcədə 20-22 dəqiqə ərzində tam bişib hazır olmalıdır. Plovumuz yavaş-yavaş bişir. Mən isə keçirəm onun qarasını hazırlamağa, aşqarasını, plov qarasını hazırlamağa. Bu isə nədir? Aşqaranın hazırlanması üçün bizə məhz bu ingredientlər lazımdır. Artıq hazır, plov da sobada pişir, plovdan sonra isə mütləq və mütləq ayran içmək lazımdır. Dualarımız, niyyətlərimiz xurma qədər şirin, duz qədər əziz olsun. Allah orucumuzu qəbul etsin. Dəyərli qonaqlar, təşəkkür edirik. Sağ olun, var olun. Belə, studiyamızda bu möhtəşəm dekora görə də strafor kəsimə təşəkkür edirik. Onların da Ramazanları mübarək olsun, işləri bol olsun, çörəkli olsun. Və mövzunun yekununda bir-iki cümlə də istifadə edib, təyyar müəllim sizdən ifa alacaq. Bir gün Peyğəmbərimizin yanına bir adam gəlir, deyir ki, mənə çox faydalı olacaq bir xeyir əməl öyrət. Cavabı budur. Deyir ki, evinə gələn hər hansı bir insanı, qonağı yaxşı gülər üzlə qarşıla, yedir, içir. Və yola saldığında da qətiyyən arxasınca qeybət etmə. Süfrəniz həmişə ruzili, bərəkətli, dəyərli tamaşaçılarımız, həmişə də eviniz qonaqlı, qaralı olsun. Mehriban olaq, çünki bu dünya üç günlükdür, heç çirkinliklərə də yer yoxdur. Növbəti iftar zamanında görüşmək ümidi ilə salamat qalın.
Sen kime?